Hər vaxtınız xeyir. E, hər şeyə aldanan, aldanmaqdan zövq alan, hər şeyə inanan, daha doğrusu inanmayan və hər şeyə inanmağa çalışan, inanmaq istəyən dəyərlı seyircilərim. Mən bunu oxşar sözləri ötən çıxışlarımda da mən demişdim ki, aldanmaq, aldanmaqdan zövq almaq Amma yetər artıq da hər şeyə aldanmaq. Ayıq baxmaq lazımdır dünyaya. Mən bunu dəfələrlə demişəm. İşi özüm qarışıq, mən də sizin kimi dəfələrlə aldanıram, amma mübarizə aparmaq lazımdır. Aldanışa qarşı. Mən həmişə kimi yenə bir misal gətirəsiyam. İndi çox xəyirəm. Bu kitabı ola bilsin ki, siz tapdınız. Bu kitab satışda var. Dale Carnegie. Mozg çələvəka, insan beyini, daha doğrusu mən beyindən çox dəyərdim zehni belə bir kitab var. Orda Dale Carnegie insanları 5 yerə bölür. Yəni insanlar çoxdurlar. Xarakter cəhətində nə qədər insan varsa, o qədər də xarakter var. Amma sadəcə olaraq 5 insan növünü götürür və bunları açır. Ki, ən çox bunlar dünyada fəaliyyət göstərdilər. Bunlardan birincilər, birincilər deməli, e, bəlkə də axtarsanız üç dənə, beş dənə kitab oxumuyublar, amma son dərəcə ağlılıdılar. Fəhmlə hər şeyi şey edirlər. Bunlarda hər şey necə deyirlər, intuisiyalandı. Yəni təhdər şuur hissəyisə, elirlər, görürlər, başa düşürlər, anlırlar. Ola bilsin ki, heç Ömründə 3 dən kitab da oxumur buğlar. Am buna baxmayaraq, bunların daxilində olan intuisiya, bunların daxilində olan o bacarıq sərişdə e, bulara hər şey diktə eləyir. Bunlar ağıllı adam oldular. Bunlar dünyanın gələcəyini çıxaracağını bilirlər, hər şey bilirlər, başa düşürlər. Bu ağıllı insanlardılar. Bunlardan sonra gəlir, bu birisiz həmin bu ağıllı insanın, bu bir Allah vergisidir. Bu kitab oxumaqla əldə olunmur. Bu fitri istedaddır bunların daxilindədir. Hər şeyi görüb başa düşmək, dünya hadisələrindən baş çıxartmaq. Məsələn, birilər ki, falan şey desəm, nə ola bilər? Flan kəs, flan sözü deməklə nə demək istəyir? Yəni belə hər şeyi öz beyinlərindən süzgəcdən keçirlərlər. İkincilər ikinci növ adamlar. Deməli, bunlar çox kitab oxuyandılar. Savadlıdılar. Bunlar son dərəcə, məsələn, necə deyirlər, mütəhəllil insanlardılar. Bunlarla söhbət etmək çox maraqlıdır. Çünki dünya harasansan sənsə xəbəri var. Daxilində heç nə yoxdur, ola bilsin boşdur. Mən bəlkə də düzgün ifadə edəmedim. Daxilən boş, amma o qədər bunlar mütəhəlliləydilər ki, bunlarla söhbət etmək insana zövq verir. Bunlar hər şeyi oxuyublar, hər şeyi bilirlər. Kitab oxumaq da iki cürdür. Birisi kitab oxuyur, Təbən basan bunu oxuyub qutaran kimi kənara qoyur, obruşuna oxuyur, qutaran kimi obruşuna oxuyur. Dalbadal oxuyur, heç nə beynindən əllətdən keçirmir. Adam baba kitab oxuyur, kitabın təsirinə düşür, bir ay təsirdə qalır, yenidən ikinci kitab oxuyur, üçüncü kitab oxuyur və həyatda nə əldə edilibsə oxuduğu kitablara görə əldə edib. Bu da ikinci növ insanlardır. Bula savaddırlar. Birincilər ağıllıdırlar, ikincilər savaddırlar üçüncülər haqqında mən hələ heç nə demirəm, bir azdan qayıdasım üçüncüdə. Çünki bizim əsas mövzumuz bu üçüncülərə aid olacaq. 4-cü insanlar ki var, bunlar hər halda ki laqeyd dilər. Biqanədlər. Nə olacaq, olacaq. Mən nə edə bilərəm ki? Hə, nə olsun. Hər şey mənanəslı deyil ki, bu sözlərlə bu öz mütlülüyünü boyununa alır. Yazına qalsın laqeydlik. Hər şeyə qarşı laqeydlik, biqanəlik, mütlülüyün ən sonuncu formasıdır. Bu, i̇nsanın faciəsidir. İnsan başa düşür. Məsələn siz təsəvvür edin. Suyun qiymətini artırırlar, deyəndə osu mən nə edə bilərəm? Benzinin qiymətini artırırlar, mən nə edim? Səbə yanacağı artırdılar, mən nə edim? Elektrik artırdılar, deyəndə nə edəməyə yol? Həm necə mən də elə. Hamı necə mən də elə. Bilirsiniz bu sürü psixologiyasıdır. Bu qoyun düşüncəsidir. Qoyun qoyundur ki, onu öldürməyə aparanda, kəsməyə aparanda daha doğrusu, kəsməyə aparanda bu, bu, bu müqavimət göstərir, çapalayır. İstəmir vurnuxur. Qoyun qoyundur ki, kəslməyə aparanda uçapalıyır, müqavimət göstərir. Am məsələn hər şeyin qiymətini dəfələrlə artırırlar və beynimizə də yeritməyə çalışırlar ki, bu yaxşıdır, nə bilim nəyə daha daha da yaxşılaşdırmasından ötürü. İşığı da artırasırlar, qazı da artırasırlar, sizin yaxşılaşdırılmağınızdan ötürü və bizə Almaniyanı misal çəkirlər, Belçika'nı, nə bilsəm Kanada'nı, ki, orada görün nə keçdi. Məsələn, Almaniyada su 6 manatdır bizim pula çevirəndə. Amma bir adam deyir ki, ay falan-falan şodə. Axı orada maaş nə gündür? Nə isə, bu hər şeyə biyanı, hər şey laqeyd olan insanlardılar. Bu dördüncüydür. 5-ci növ insanlar ki var, bunlar çox dərdlidirlər. Çünki hər şeyi anlayıırlar. Anlamaq dərdi var bunlarda. Anlamaq dərdi ən böyük dərddir bütün dərdlərdən üstündür, bütün dərdlərdən ağıllıdır. Hər şeyi qanır, başa düşür və müqavimət göstərir. Amma uduzanda deyir, mən neyliyəm? Mən müqavimət göstərdim, sözümü dedim və nəhayət qoruldum. Bu birisi öz-özünə pis deyil. Müqavimət göstərdim, sözümü dedim. Amma neyin imkanını ola bilmədim. Bu bir növ özünə təskinlikdir. Bu da 5-ci İndi mən qayıdıram bu üçüncülərə. Üçüncülərə mən qayıdıram. Bu, bu üçüncülər elə edirlər ki, bilirsiniz, toyuq bir qışdır, bir qışdır. Bunlara heç nəyi demək olmur. Hətta onlar bilirlər ki, səf değillər, amma deməli edirlər. Çünki bilirsiniz nəyə görə? Öz mandatlarını itirməkdən qorxurlar. Mandat bucaq hər şeydir. Hər şeydir ya. Obyektdir, namusdur, qeyriyyətdir, hər şeydir bir vətəndən başqa. Məsələn mən iki misal gətirmək istəyirəm. Ad çəkməyəcəyəm. Debata baxıram. Debatda biri deyir ki, öz yerinə qalsın. Bu tərəf ki var, yəni ki e, mandatlı tərəf. Bular quru-quru rəqəmlər çəkməklə özlərinin savadlı olmağını göstərdilər. Amerika ilik büdcəsi 6 milyon nə bəndə nə, nə birə deyirlər. Rusiyanın büdcə plan falan qədər nə qədərdir? Bir adam ki beynində bu qədər rəqəm saxlayır, o şuursuzluğunun əlamətidir. Hadi sənə saxlamaq, fərqli rəqəmləri saxlayır. Rəqəmləri saxlayan adam şuursuzdur. Bu, mən deməmişəm. Bu məndən qabaq deyiblər. İndi bunlara iki nəfər debata çıxıb. Bu deyir ki, Azərbaycanın bütün əraziləri işğaldan azad olub. Tərəfi müqabil deyir ki, Onda Kəldə Xankəndə, yox Azərbaycanın bütün əraziləri işğaldan azad olunub. Bu nə qədər buna deyir, deyir, yox. Bizdə belə şey yoxdur. Azad olmuş işğaldan. Deyir ki, axı necə azad olum işğaldan? Axı mənim 4.4000 kvadrat kilometr ərazim qalıb. Xankənd idi, Xocəvənd idi, Xocalı idi, nəmlədi. Hətta Xankəndi yox. Mən deyərdim, oğlana səhfini düzəldirəm. Oğlan fikircə məndən yaxındır, amma səhfini düzəldəm. Niyə Xankənd deyirsən? Məgər Xankəndi gedir. Stepan Giorgev şaumyanın adını daşıyan Stepanakert. Belə demək lazımdır. Çünki hələ bunun adı dəyişilməyib. Çünki toponimdə hələ belə ad yoxdur. Xan kənd adı yoxdur. Bu yox. deyil yox. Özü də deyir ki, biz təyin olunmamışıq, biz seçilmişik. Sən kimsən ki, səni seçsinlər? Bilirsiniz, mən seçilmiş deputatlar görmüşəm. O bəyənmədiyim Sovet dövründə. Mən seçilmiş deputat görmüşəm, seçilmiş Mirzə İbrahimov. Hansı ki, parlament boy idi. Onun necə deyirlər? nəfəsi vücudu mən görmüşəm ismayışlı o bütün parlament boyuydu onun xalq tanıyır onu gör Ziya ibniyyatov xalq onu tanıyır onu görəsən sən kimsən ki xalq səni tanısın bu deyir yox bizim ərazimiz necə deyirlər işğal altında deyil hamısını almışıq əgər sual versən ki nə qədər mənim ərazim var onu bilməzs keşdim ikincisinə İkincisi deyir ki, biz erməniləri oradan qova bilmərik. Bütün ərazini almışıq, işğaldan azaddır. Qova bilmərik. Nəyə görə qova bilmərik? Onlar da 200 ildir orada yaşayırlar. O bu da məşğullaşıblar artıq. Və bunu deyən adam ağlına gətirmir ki, axı səni tanıyanlar var. Bu sözdən sonra mürəyyəndim bu haqqında. Gördüm bu özünü 88-89-cu illərdə bir qaloşla qovublar Ermənistandan. Ermənilər bunu qovublar. Hansı ki bu ərazi min il min ildən də artıqdır ki bizim ərazimiz olub. Yüz illərdir ki bizim ərazimiz olub və səni, sənin bütün qohum meqrabanı bir qaloşla qovdular. Necə qovdular? Özün fikirləşəndən bilirsən mən nəyi tuturam nəzərdə? Amma onlar qovdular. Dedilər ki Ermənistanda Azərbaycanlı yaşanmalıdır. Bu bunların qədim torpağı deyil. Amma sən deyirsən ki burdan Buradan bura desən ki 200 ildir Ermənilər Dağlıq Qarabağda məskunlaşıblar. Biz onları qova bilmərik. O da yaşasınlar gənə. Niyə? Sən kimi belə rəbətin var, məhəbbətin var Ermənilərə qarşı. Get yaşa Ermənistanda. Gedə bilməzsən ki yenə səni qovadılar. Birisi bu adam utanmaz, utan, öz tarixini bilməyə bilməyə deyir ki Ermənistandan Ermənilər Dağlıq Qarabağda yaşayırlar. Biz onları qova bilmərik ki 200 il burda məskunlaşıblar. Əvəllə 200 il yox, 1724-cü noyabrın 10-da fərmana qol çəkilib ki, ordan, burdan, dərədən, təpədən, dağdan bütün ermənilər yığıb göndəriləndə Cənubi Qafqaza. Bu bunu bilmir və danışır. Özü də deyir ki, siyasi elmlər doktorudur, professorudur. Ümumiyyətlə mənim belə bir məsələ qaldırmaq istəyirəm ki, 90-cı ildən sonra kim müdafiə edib Onların bütün əsərlərini yoxlasınlar. Görsün nə də müdafiə ediblər bunlar. Çünki bu dərrakənin yiyəsi, bu savadın yiyəsi ola bilməz, bu adı daşıya bilməz. Bilirsiniz, bu hökmən deyir ki, bizim to torpaqlarımız hamısı işğaldan azad olunub. Və bu adam kapitulə sözünün mənasını bilmir, kapitulasiya. Bir dəfə mən çıxış edmişəm, məcburam bir daha təkrarlayım. Kapitulasiya sözü latın sözüdür. Kapitulasiya 3-4 mənada işlənir. Həm uduzmaq mənasında işlənir, həm qocalmaq mənasında işlənir, həm təslim olmaq mənasında işlənir, kapitulyasiya. Bunların bir sözü var idi ki, Qumano Latinanın bir sözü var idi, Qumano kapitulyasiya caperi esivim. İnsan qocalanda, insan uduzanda müxtəlif mənalar var da, təslim olur. Bu amma iki ordu döyüşəndə təslim olan da biri kapitulyasiya nə zaman bildirilir? Məğlub tərəf əvvəl ağ bayraq qaldırır. Qalib tərəf hücuma keçir, tutur bu ərazini. O zaman ağ bayrağı aşağı salır məğlub tərəf. Bir də öz bayrağını aşağı salır. Erməni məgər öz bayrağını aşağı saldırmışdı. Ermənistanın bayrağı yəni Dağlıq Qarabağdadır. Demə kapitulasiyə olmur. Orda mənim bayrağım yoxdusa, nə Xankənddə, nə Xocalıda, nə deyək ki Ağdərədə indi Mərdakert dilərlər, ona də deyə bilməm. Xocalıda, Xocalı yoxdursa, mən hardan məndə deyə bilərəm ki, Erməni kapitulyasiyası olub. Niyə özünüzü aldadırsınız? Mən bunu demək istirdim. Özünüzü aldatmayın. Aldatmayın özünüzü. Mən hələ deyirəm ki, mən əgər Şuşa alınıbsa, Şuşa belə çıxdı ki, bir çox məmurlar artıq hücum edirlər, orada yer götürmək istəyirlər. Mən başqa nazirlərin bilirsiz işinə qarışmıram, müdaxilə eləmirəm. İki nazir haqqında mən danışmaq istəyirəm ki, bunlar da burada yer götürmək istəyirlər. Ola barəsində danışacağam. Amma danışmasdan əvvəl bir şey demək istəyirəm mən. Əgər bir çox nazirlərin adını çəkdilər. Dedilər ki, bunlar Şuşada yer götürmək istəyirlər. Nə məsələ? Nə var burada? Nə qeyri-adi nə var burada? Bu nazirlər ki, va yer istədilər, həm də yaralıblar da. Həmişə nə istəyirsə onu da alıblar. Nə istəyiblər onu da alıblar. 100 hektarlarla belə torpaqları var. Burada mən qeyri-adi şey görmürəm. Sadəcə olaraq artıq bu nazirlər dəbdən düşüblər, moddan düşüblər. İndi bula çıxmamırdılar, yerinə ayrılara gəlmədi. Şuşa bəlkə onlar gəldilər. O nazirlər ki var, onlar da moddan düşüblər. Deyil, hər aşiqin bir dövrəni var. Sən gəldin, sürünü dövrəni, lazım olanı əldə elədin, şey etdin, qurtardı getdi. Amma məndə ded bəxt dediyim kimi iki nazir üzərinə mən durmaq istəyirəm. Bu nazirlərin həm savasızlığı, həm də prezidentin dediyi sözləri inkar etməsi göz qabağındadır. Fərhət mən izah edirəm sizə. Bunlardan biri Fərhət xidməti qoşumlarının rəisidir. Bu deyir ki, mən orada zastava tikmək istəyirəm. Zastava. Prezident soruşur ki, orada sərhəd var yoxsa yox? Şuşa hərinə sərhəddir. Dedi sərhədi yoxdur, sərhədsiz. Yəni ki, heç bir yerinə həmsərhəd deyil. İndi fikr ver, bu sözü deməklə həmin sələd qoşulmaları, xidmət nə rəisi bildirmək istəyir ki, Şuşada mən zastava tikim, Dağlıq Qarabağda mən həmsərhədəm. Qağlıq Qarabağ başqa bir ölkədir. Hələ işhadan azad olunmayıb. Mən burada tikmək istəyirəm zastava. İkinci bir savassız bir sual, o savasızlığı üzə çıxır ki. Bu adam hələ bilmir ki, Dağlıq Qarabağ da bizim ərazimiz olub. Deməli həm bir prezidentin dediyini inkar eləyir, zəstavi tikin burda. Həm də eyni zamanda Azərbaycanı tanımır. Bu adam bilmir. İndi nəyə görə səndiyə görə məlum məsələdir nəyə görə gəlib bu general rütbəsini aldı? Amma bu belə generallar çoxdur. İkincisi, gömrük Gömrük deyir ki, orada mən gömrük tikmək istəyirəm. Belə bir gömrük bir idarəsi kimi qurum. Prezident yenə soruşur ki, orada Şuşa, Harə nəsə həmsərat da deyir, xeyr. Bənə tikmək istəyirsən. Sən əgər hər ikiniz ay gömrük və həm necə deyirlər, səfərət qoşumlar xidmətinin rəisi, belə ürəkli oğlansınız, hər ikiniz, belə ciyərlisinizsə, gedin tikin Laçında həm zastavanı, həm gömrük qurumunu. Dikno turunda nələr gedir, nələr gəlir Laçın koridoru vasitəsilə. Heç Laçının yığış başa ayağı olmaz 5 kilometr. 5 kilometr dəhr açdılar. Ordan gedirlər, gəlirlər, nə aparırlar, nəyin yeyirlər. Bulara qarşı etirazınızı bildirin. Ey səraz qoşunlarının başçısı, yığ dəstəninə get, orda rus qoşunlarına de ki, sən orda nə öz başlanğıq edirsən? Mənim mənə gələn əmlakı, əmlak yox, daha doğrusu yükü, mənə gələn yükü sən qoymursan Sən rəhbərlik eləyirsən. Deyirsən ki, bu nömrə ilə, bu bayraqla, Azərbaycan bayrağı ilə, Azərbaycan nömrəsi ilə girmək olmaz Kəlbəcərə. Sən qoymursan gəlməyə. Bəs səhanın qeyrətinsən sənin. Bilirsiniz, mən başa düşə bilmirəm biz necə qaldıb gəlmişik, necə qələbə gəlmişik, qazanmışıq, qələbə qazanmamışıq, biz qaldıb gəlmişik. Bir dəfə demişəm, yenə deyirəm. Və bir nəfər də ortalığa Çox mənasız bir söz salıb. Xahiş edirəm diqqətlə fikir verin. Bu çox mənasız, düşüncəsiz ortalığa atılmış bir sözdür. Kiməsə rəğbətini qazanmaqdan ötürü atılan bir sözdür. Deyilir ki, fikir verin. E, müharibəni udmaq olar, əsas məsələ sülhü qazanmaqdır. Laflar yaxşı. Mən biz bu adam məsləhət görərdim ki, keçmişdə tarix oxusun bu sözü deməmişdən qabaq. Ondan sonra bu adam Moşadayən İsrailin bir xarici işlər naziri olub, sonra da olub müdafiə naziri. Onun bir kitabı var idi ki, kitabın adı Dünya müharibəsi və onun mənşəyi. Onu mən xaricdə oxumuşam, tərcümə eddim Azərbaycan dilinə. Bilmirəm necə adlandırılır. Dünya müharibəsi və onun mənşəyi, təsəvvür edirsiniz? Orda çox gözəl bir söz yazılıb. Bütün müharibəni və sülhü açıb göstərir. Moşadayən öz müəllifi olduğu kitabında deyir ki, sülh Heç bir zaman iki tərəfli olmur. Sürt bir tərəflil oldur. Diqqətlə fikrin. Fikirlərin fikir sür heç vaxt iki tərəfli olmur, bir tərəfli olur. Və izah edir ki, dünyada elə bir qonşu ölkələr yoxdur ki, bunlar deməli mehriban qonşuluq şəraitində yaşasınlar. Belə ölkə yoxdur. Bütün ölkələr bir-birindən deməli qonşudlarsa, biri güclü olmalıdır. Bir öz gücünü göstərməlidir, bir də ki zəyif. İndi məsələ bundadır ki sülhü o ölkə deyə bilər ki mən yıxmışam, artıq məğlub eləmişəm, qələbə qazanmışam, ayağımın altındadır, o aman diləyir məndən, sülh istəyir. O zaman deyə bilər, demək olar ki, sülh, sülhü qorumaq lazımdır. Ayağının altında olan sülhü qorumalıdır. Çünki məğlub olub yıxılıb. Əgər mən qələbə qazanmışamsa, qələbə qazanmışamsa. Mən niyə sülh istəməliyəm? Mən artıq qələbə qazanmışam. Sülhü məndən istəməli də. Amma bizim bu bir nəfər ortalığa bir söz atıb daxil auditoriyadan ötürür. Mən deyərəm kitab oxusun. Həm Moşadayan oxusun. Moşadayan açıq aydın budur ki, sülh iki tərəfli olmur. İki tərəf də sülh istəmir. Sülhü biri istəyir, biri razılaşır. Latından yenə bir söz var, deyir ki, sülh istəyirsənsə muharibəyə hazır olmalısan. Bunu mən dəfərlərlə demişəm. Muharibəyə hazır olmaq budur ki, Mən qüvvətli olum. Yaxşı, əgər mən qələbə qazanmışamsa, deməli belə bir çox çox mənasız bu sözü də başqa yerdə işlənməsin, çox gülünc bir sözdür ki, qələbəni udmaq olar, amma sülhü qazanmaq lazımdır. Sülhü qazanmırlar, sülhü əldə eləyirlər. Qazanmaq qələbəni qazanırlar. Sülhü əldə eləyirlər. Yıxılan tərəf sülh istəməlidir. Mən amma 30 ildir sülh deyirəm. Xamiran Bağirovun dövründən bu günə qədər mən sülh deyirəm. Heç soruşan yoxdur, Ermənistan sülh istəyir yoxsa yox? Mənə sülh lazımdır. Necə sülh lazımdır? Belə sülh lazımdı mı? Erməni ilə bizim aramızda sülh olmayacaq heç heç zaman. Bunu mən dəfərlərlə demişəm. Bilirsiniz, mənim ərazimə Ermənliləri 1724-cü noyabrda qərar qəbul olundu bura gələndən Ermənlər bizdən torpağı daşındırdılar. Bizim yanımızda içimizdə yaşadıqçan, bir nəfər belə içimizdə yaşadıqçan bizdən torpaq istiyəsidir. Gələcək nəsillə həyat bu gün qurtarmır axı, həyat davam eliyəsidir. Erməni yox yerdən özünə torpaq yaradı, millət yaradıb. Mən amma deyirəm ki, yox. Biz necə deyirlər, qələbə qazanmışıq. Bunu mən dəfələrlə demişəm. İndi keçdim ikinci məsələyə. İkinci məsələ, bilisiz, bu nazirlər ki, prezidentə zəng edib, nə bilirəm, nə şoda nəsə eləmək istəyiblər. Mən burada qeyrətdə işin görmürəm, çünki bunlar örgəklər. Təyin olunan gündən nəyisə nail olmaq istəyiblər və nail də olurlar. Belə getsə yə. Amma məsələ bunlardır ki, indi artıq bunlar moddadan düşüblər, moddan düşüblər. Sonra prezident deyir ki, gedin yerinizdə oturun. Axı bunlar bilmirlər bunların yeri haradır. Ax heç kim öz yerində deyil. Bilirsiz, yerində olmaq lazımdır. Adam yerində olmalıdır ki, bilsin bunun yeri buradır. Hansı nazir öz yerindədir? Mən bu istəyərdim, bilim ki, bu nazirlər də qalıb la çaşbaş ki, mən haraya gedim, harda oturum? Mənə prezidentlik get yerində otur. Mənim yerim haradır? Əbəz yerini bilmir. Təsəvvür edin ki, başda duran elmə rəhbərlik ediyən Mehdyevdən tutmuş axırıncı Jəkə qədər. Mən Jək işlərinin pis baxmıram. Sadəcə o daqiq deyirəm məmurlardan götürəndə belə və J-a qədər deyirəm. Ramiz Mehdiyevə əvvəla yoxlamaq lazımdı. Dəfərlərlə demişəm. Bunun elmi işi nədan ibarət olub? Bu nədən müdafiə eləyib? Namizədliyin demişdim ki, namizədlik bu adamın olub. Leninin opportunizmə qarşı nə bilin siyasıatı zadı belə bir mənası bir mövzuda müdafiə eləyib. Doktorluğu səhv eləmirəm sizə elmi kommunizmdəndi. Bu elm kimi yoxdur, belə bir elm yoxdur yer üzündə. Buna axtarmaq lazımdır və ona görə mən deyirəm ki, başda durandan tutmuş həmə bu elmimizin başına duranı Mehdiyevdən tutmuş axırıncı adama qədər yoxulmaq lazımdır ki, bu nə har hardadır, bunun yeri haradır? 84 yaşında olan adam nə işlə məşğuldur? Ermən nəkim təhfə verə bilər. Mən adam müdafiə eləyib. Mən həmişə hər yerdə bir məsələni qaldırdım ki, beyin mərkəzi, beyin mərkəzi. Nəsə buna əhəmiyyət verən yoxdur. Ona görə də heç kim öz yerində deyil. Bu gün heç kim öz yerində deyil. Hansı naziri tərbiəsən öz yerində deyil. Bilmən, bir mən bir məsələni deyim sizə. Həmin o sülh və necədir? sürə qazanmaq, müharibə, nə bilim deyən adamı yoldaşı nəzərə çatdırıram ki, belə bir cərəo, yəni mərkəzi kəşfət idarəsinin şefi olub, yəni bizim KGB bir növ. Onun ora bir institut kimi baxırlar. Orda deməli bir şef olub Alendales. Onun kitabının adı yaddan çıxıb onu tapıb oxumaq olar. O qədər də nəcə deyirlər asta falan kitab deyil testatmaq ular. Deməli onun bir sözü var dedi ki əslində insan özü insan e beyin var insanda dedi bütün hər şey həll edən beyindir. Beyin də öz başına heç nə həll etmir. Beynin 7 dənə kəşfiyyatçısı var. 7 kəşfiyyatçı. Bu başdır, 2 qulaq, 2 göz, 2 burun dəliyi bu bir də ki ağız bu hamısı beyninin kəşfiyyatçıları, agentləridir. Bula informasiya topluyurlar, duyulurlar, eşidilirlər, görülürlər və hamısı ötürülür beyinə. Beyin də süzür, gəzdirir. Beyin bunu süz-süz gəzdən keçirir. Təsəvvür edin ki, bu hamısı alınan informasiyalar ki var. Eşdiyim, gördüyüm, duyduğum hamısı elə dərhal çatır beyinə ki, bu saniyənin bəlkə 1/100-i az vaxtında tez çatır yüzdə birdən də az çatır. Tez çatır beyinə. Beyin dərhal bunu süzgəzdən keçirir. Nəyin düzgün, nəyin səhv olduğunu dərhal beyin ayırd edir və dilə ötürür. Sən fikri azdır, düzgün dilən çaşdır, nəyi dinən, nə idi mə dərhal bu bir avtomatik gediris olur. Ona görə də mən bir məsələni bilmək istəyərdim ki, bu Heyin olulan bu nazirlərdir, nazirlər deyil, kimlərdir, nələrdir və bunları axı dərhal Sobesedova nə olur da söhbət olur. Söhbət əsasında bilirik ki, bu nəyi bilir, nəyi bilmir. Bunların söhbət olurmu yoxsa yox? Axı bilirsiniz, heç nə ortalığa bir inkişaf olunacaq bir şey qoymuruq ki. Nəyimiz var, nəyimiz yox. Onu biz bilib bildirmirik. Mən dəfə-dəfələrlə Nəcədirlər xarici də nazirin xarizdə olanda mən yazırdım. Məmediyrova yazıb göndərirdi məktub ki, hansı işlər lazımdır. Bu intiqai şerim çatdırın prezidentin nəzərinə nə ilə məhk lazımdır, nə turu eləmək lazımdır. Bunu deyən yox idi və əhəmiyyət vermirdilər. Ona görə də bilisiz get-gə -get -get biz düşürük. Qələbə qazanmışıq. 44 gün qələbə qazanıldı. Amma qələbəni də qazanmışıq, onu saxlamaq lazımdır biz erməni məcbur eləməliyik sülhə sülhə məcbur eləməliyik sülhü qazanmırıq erməni erməni sülh qazanmalıdır bu adam səf salıb bağışlanmaz səfdir ki erməniləri biz e, biz sülhü qorumalıyıq ermənin sülhü qorumalıdır ki mən bir daha onu məğlub eləmeyim deməli sülhü mən qorumalayan mən qorxuram deməli belə çıxır mən bu misal nəyə görə çəkdim gətirdim sizə bilirsiz heç kim heç, he, öz yerində deyil Həqiqətən. Mən bir misal deyim sizə. 90-cı ildə mən nə isə deyirlər, 33-34 yaşım var idi. Azərbaycan Bakının ən mərkəzi rayonunda başçı idim mən. Yəni icra komitetinin sədri idim. O zaman rayon kompartiya bütün itirmiş səlahiyyətlərini. Heç rayon komkadı bir kəd gəlmirdi. Hər şey hələ mən idim. Və məndə də var idi, bilisiz, 11 dənə jek var idi məndə. Jek dedim ki, misal gətirəsiyim, ondan aid elidim. 11 dənə məndə jek var idi. Bu jeklərdən də ən necə deyirlər, səlahiyyətli 10 nömrəli jek idi. Bu nömrəli jek də içəyi şərdi yerləşirdi. Çünki məsələn başqa sahələrdə balkon çıxartmağa icazə verilirdi, pəncərəni dəyişməyə icazə verilirdi Qaraçubuğlu da. Amma işə hə yaşərdi belə şeylə icazə vermirdilər. Ki qorxudu. Ona görə də burada mən iclaslar eləyəndə bu JK 10 nömrəli JK müdürünü çağırmırdım. Amma mən bilməzdim ki 10 nömrəli JK o vaxt adı qorxu getdi. Birdən belə belə səlahiyyətə minəsidir. Təsəvvür eləyin ki indi xahiş edirəm burada deyəndə mən qayıdım bir qədər əvvələ. Sovet vaxtında Komsomolda işləyirdilər. Komsomolda bütün dövlətçiliyi, aparatçılığı öyrənirdilər. Ordan keçirdilər mərkəzi komiteyə, bütün idarəçiliyi öyrənirdilər. Ordan pərvaazlanırdılar. Raykom, üzr istəm, Komsomol, partiyəşi, Raykom, şəhər partiyakomitesi, mərkəzi komitə və pərvaazlanırdılar. İndi amma eyni funksiyaya gedir, yenə də gedir, amma başqa formada. Əvvəl necədir? Mövqe tutmaq istəyirsənsə, işləməlisən asan xidmətdən oradan qabağa gəlirsən qoruğa, qoruqda işləyirsən və ya da içəri şəhərdə hər hansı bir idarə, mədəniyyət idarəsi, nə başqa yer, başqa burda işləyəndən sonra keçiş qoruğda işləyirsən, qoruqdan sonra qalxırsan pərvazlanırsan. Çünki bütün kimlər hara tərn olunursa, qoruqdan tərn olunur. Qoruq artıq mərkəzi komandanın funksiyasını icra edir. Qoruqdakı kəramətə baxın siz. Əvvəl deməli işləyirlər asan xidmət, yəni komsatom işi. Ondan sonra keçirlər qoruğa. Bu mərkəzi komda partiya sazıdır və buradan da pərvazlandılar. Və qol həkim deyirik qoruqda işçilərlə yaxın olar. Qoruqda işçilərlə sən necə deyə bilər işləyib sonra qalxasan? Xeyr. Əgər qoruqda işləyənin biri ilə yaxınlığın olsa, bu da kifayət eləyər. Ailəvi yaxın olsan lap yaxşı. Qoruqda işləyən kimnəsə qohumun olsan lap yaxşı. Bu qoruq bütün idarə eləyir respublikanı. İçəri şəhərdə ojeq. Mən Mənim də həmin 90-cı ildə mən rəhbərliyim eləyəndə bu qorxuqda nəyə görə kimdən qorudurlar bilmirdim. Kimdən qorudurlar? Burada balkon asmaq olmaz, burada nə bilim qaraj tikmək olmaz. İndi hər addım başı burada kafedir, restorandır, hoteldir, nə bilim nədir, nə desəniz var. Hər şey eliyiblər. Amma bir necə deyirlər? Qorxuqda balaca bir, bir bir gün işdə bir saatda və yaxud da birlikdə artıq sənin üçün yaşıl işıqdır. Hətta iş o yerə gəlib çatdırıb ki, xarici işlər nazirliyindən qoruğa gedirlər işləməyə ki, bəlkə bəxti açılsın. Gör vəziyyətini hala gətirib çatdırıb. Bu sad hər məsələdə hərliləyən qoruqdur. Əvvəldən gəldiyim ki, mərtəbə-mərtəbədə <laughs> həqiqətən bir abuçuluqdur. Bu baxımından ki, Sovet vaxtında vaidi deyərdilər buna nomenklatura. Bu artıq bütün həyatın bütün işləklərini alışıb və gəlib ordan gedir. İndi isə qoruqda Jekdən birbaşa gərillər mərkəzi kandiya. Jekdən birbaşa gedirlər, demə nəzir. Beyləri çoxdur. Hamısı da yavaş-yavaş yığılır, yığılır. Sonra deyəşirlər ki, bu adam Jekdə işləyibmiş, biz bilməmişik. Və bəla ondadır. Həm də bilirsiniz, son vaxtlar indi bu 2-3 gündür deyirlər ki, bu nazirlərə deyirlər ki, siz yerin işinə məşğul olun. Bilirsiniz, indi bir çətin vəziyyətdə. Bu çətin vəziyyətdə. Qiymətlərin qaldığı dövrdə, hər şeyin tüyğan elədib dəvirdə. Bir arda ortalığı atmışdılar, icra başdan tuturdular, həbs edirdilər. İndi bunları bir tępimək, bilsiniz nədir, cəmaatı çaşbaş salmaqdır. Görürsüz? Buların əlindən cəmat yaxşı yaşaya bilmir də. Bu 5-6 nazir də nə bildim fokardı, o bircisidir, bu bircisidir. Buların əlindən cəmiət yaxşı yaşaya bilmir. Yoxsa yaxşı yaşayacağıdı biz. Hər şeyi körləyən budur. Bulardılar. Bu aranın qatmaqdan ötrə təşkil olunan bir şeydir. Mən belə başa düşürəm. Bilsiniz, bu nazirlər də bölünür, vəzifərlər də bölünür <laughs> bir neçə necə deyirlər, hissələrə bu təkrarcılıq olmasın, Delikornegin sözünün təkrarı olmasın. Məsələn, elə nazirlər var ki, onlar nə eləsələr, bunlar işin gözləmir. Bunlara heç nə olmayacaq. Onlar nədir laqrufna aiddlər. Bu saat mən sizə deyim. Baxın fikir verin. Eldar Mahmudov dəfələrlə demişəm. Qidiy itələdi təhlükəli bir nazirlik yaratdı. Bir yerdə bunu eşitməşində eləmiyəsidir. Bilirsiniz nəyə görə? Kür bunun anası qeyri-millətdəndir. Bunlara yaşlılışıqdır. Bu durdu kənarda. Götürək məsələn Elmar Mamedyarov Faktlarla qoydular ki, sən hardan əldə eləmisən bu 4 milyon? Bu böyük bir fəlakətdir bu. Sən nə iləmisən? Nəyin müqabilində bunu almışsən? Axı mən faktlarla bəzi faktlara dedim axı mən ki, bu öz başının ola məsələ deyil. Tikintisi yox, obyekti yox, heç nə istisna eləmir. Bunu da mən dedim. Onu da eşitmədim. Bu da arxayındır. Çünki bunu da anası qeyri-millətdəndir bu kişi. Üçüncüsü Zakir Karalov. Bu ümumiyyətlə bunun qanında damarında Golubaykrov bunu heç məşitməyəsiydi. Çünki bunda çox böyük qüvvə var. Bunun anası Ermənidir. Bu da üç. Buna heç məşit edə eləm bilməyəsiydi. O bu odişlər gördü, 20 min nəfər qorşuldu, heç kim nə etdi. Gözdə qaşın var deyən yoxdu. Ondan sonra götürək belə o birisi biri var idi. Qaçğın komunun sədri. Götür təsəvvür eləyin. Mən bu barədə demişdim. 2 dəfə, 3 dəfə mən demişdim ki, Qaçğın komunun sədri təsə bu artıq izdivatelstvo rusymshyan. Bilirsiz nəyə görə 1 milyon mənim qaçqınım var idi. Onlar da pul ayırıırdı. O pullar da gedirdi bu Ermən arvadına. Hansı ki bunu arvadı bunlara qovmuşdu. Bununla bir söz deyən yox idi. Bu narvada erməni idi. Bunun ondan sonra bunun necə deyirlər oğlu qəsdən qoymuşdular MVD-də işləsin, Daxili İşlər Nazirliyində, özü hansı idarəyə? Narkotikə qarşı mübarizə idarəsində. Bilirsiz nəyə görə? Ona görə ki, xalq ayağa qalxsa, desək ki, ermənlərə ölüm hər birinin cibinə 5-6 ton nəhşə atıb tutdurmağa. Məhz bu buna qırbunu qoymuşdular. Mən demişəm dəfələrlə demişəm müharibə eləməyə biz hazırıq, amma müharibəyə yenə ucdazıyıq. Bilirsiniz, ona görə ki, içimizdəki ermənləri biz təmizləməliyik. İçimizdə ermənlər daha çoxdur. Öz də bunlar artırlar. Mən deyirəm bu 4-5 nəfər, bilirsiz, var bular gizdən işdilər. Bular Trol demirəm. Tula sürüsü saxlayırlar. Tula sürülərinin də adlarını da yazırlar. Öz də elə qeyr qeyri uyğun belə qeyri uyğun faklar deyirlər ki, tula sürüləri. Mə, onların bir cümləsində oxunan ki, məlum olur ki, bunlar bir tərəfdən idarə olunurlar. Bir ist tərəfdən istiqamət olul idarə olunurlar. Və adlardan çəkdim də niyə flan kəsə iş yoxdur, niyə flan kəsə şey etmirlər, heç bir cəza almır. Çünki bunların qeyri qeyri millətlərlə qarışıqları var. Amma ermənilərdə qeyri millətlərlə qarışığı yoxdur heç kimin. Təsəvvür edin, sonra dünənlərin bir bir bir, bir səhifəyə yenə bir çıxış yerdi. Güya deyib ki, həmin o sazişda Putin deyib ki, güya ki, əgər ermənilər revanş götürsələr, bu onların intiharıdır. Əlbəttə intiqarıdır, mən də razıyam. Çünki Putin deyib ki, "Niyyətələsirsiniz. Özünüz yaxşı aparın. Mən həmən Dağlıq Qarabağı Azərbaycandan qoparıb onsuz da verəcəm, sizə sizə verəcəm." Amma üzünüzü qərb tərəf çevirməyin. Putinun sözü bu Bunu idi. Bunun tərcümə edilməsi lazımdı. Bunun demək lazımdı. Biz deyirik ki, "Yox, Putin Azərbaycan ərazi bütövlüyünü tanıyır." Mənim ərazi bütövlüyümü niyə Putin tanımalı da axı? Mənim ərazi bütövlüyümü özüm tanımalıyam mən. Putin yə tanım aldı məm hər bir necə deyirlər ərazi bütövlüyümə hər birinə Dağlıq Qara Qabğadın Şuşa da o Putin deyilmi ki hər devirdə məni məhv edib mən bir məsələm deyim sizə hə? Deməli bu yazıza qalsın bu yazın bəlkə saxlayın evinizdə bu sizə lazım olar bu söz bizim başda oturanlarımız bizi hər devirdə rusun ayağına veriblər rusun ayağına veriblər Rus da bizi hər dövrdə Ermənin ayağına verib. Bu sözü saxlayın yadınızda. Mənim maşınım gedə bilmir. Mən rus əskərlər özlərini çox necə deyirlər? Heyvancasına aparırlar. Mən sözümü deyə bilmirəm. Nə yaxşı, nə tər oldu. Nəhayət ki 3 aydan sonra rus icazə verdi ki 60 nəfər türk gəlsin. Əvvəla bunu 60 nəfər deyirsiniz. Məndə də o məlumat yoxdur. 60 nəfər deyil, 38 nəfərdir. Yəni məmnə qədər düzgün, nə qədər yalandı bunu deyə bilmərəm. 88 nəfərdir. Nəyə görə? Axı yazılmışdı ki, deyilmişdi ki, nə qədər burada rus varsa, o qədər türk əskər olmalıdı. İndi nəyə görə bu qədər gəlib? Bunlar eyni vaxtı, özü də bunlar qərliblər, oturublar ağ adamda. Niyə ağ adamda otururlar? Otursunlar laçında. Otursunlar xan fəndin, əgər mənkidirsə. Burada otursunlar biri yazıda qalsın. Bu sözü test-test deyirlər yuxarıda oturanlar. Elə bir belə heç məşin qammaz. Bu da özünü aldatmaq deyirlər buna. Deyirlər ki, laçını kəlbəzəri qan tökmədən aldıq biz. Laçını və kəlbəzəri Rus ordusu qan tökmədən aldı. Qabaq bilirdim ki, bilirdim ki, 12 rayonun mənim ermənimin iş hal altındadır. İndi bilmirəm harana almışam. Hara ermənində qalıb onu bilə bilmirəm mən. Sərhədlər də fərqli başlı müəyyən olunmuyub və bir də indi bölünüb Azərbaycan üç yerə. Kəlbəzər, Laçın düşüb Rusa, yuxarı tərəf düşüb Ermənlərə. Mən nə düşüb elə mən bilmirəm. Mən hələ bilmirəm hara mənimkidir. Hansı torpaq mənimkidir? Bilirsiniz, bu Nijd qaragın məsələsi ilk dəfə <laughs> mən qaldırmışdım 2002-ci ildə. O zaman mən demişdim ki, Naxçıvanskin nəvəsinə veriblər Nijdə Qaraqan ordeni. Əhəmd verin olmadı mənim bu sözümə. Onsuz da bir deyirəm ki, mən nə deyirəm ki, əhəmiyyət vermirsiz. Bir neçə ay, bir neçə il ötürüb qəlib çıxırsınız mən deyənlər. Axırıncı dəfə Nijdə Qaraqan haqqında məsələni qaldırmışdım. Mən 19-cu il səhv eləmirəmsə, elə bu kanalda 19-cu ilin 22-23, deməli mayında. Kim heç məhəmməd vermədi. Ondan sonra oktyabr-noyabr ay vallayda dedilər ki, Nijdə Qaragin belə eləyib, belə eləyib, Nijdə Qaragin heykəli var Rusiyada və Zəngəzurda. Zəngəzuru deməmişdilər. Zəngəzuru mən öyrənmişdim ki, Zəngəzurda yer var. Onu öyrənmişdim. İndi əgər bu gündə Nijdə Qaraginin heykəli büstü Xozavəttdədirsə, nəyə görə biz səsinizi çıxartmırıq bir? Və Rus da buna göz yumur. Ona görə ki, Erməni buna büsqoya da fikirləşirdi ki, niyə də qoymayım. Nicdə Qaragəndən qat-qat alçaq Azərbaycanın düşməni, şoumliyanı. 75-ci ildə heykel qoymuşdularsa, mən niyə qoymayım Nicdə Qaragəndə? O da bunu deyir. Sokrat deyib ki, həyatda həqiqətə çatmaq istəyirsənsə, hər şey şübhə ilə yanar. Dərcətlərim bu qədər.